Türkiyə İndoneziyaya 48 ədəd Kaan milli qırıcı təyyarəsi satacaq. Bunu Prezident Rəcəb Tayyip Erdoğan öz X hesabında açıqlayıb. Kaan Türkiyə milli imkanlarla istehsal etdiyi ilk 5-ci nəsil döyüş təyyarəsidir. Təxminən uzunluğu 20 metr, hündürlüyü isə 5 metr olan təyyarə səmada ildırım kimi saatda 2200 kilometrə çatan sürətlə hərəkət edə bilir. Süni intellekt dəstəyi ilə işləyən radar və idarəetmə sistemi, eləcə də görünməzlik texnologiyası onu rəqiblərindən fərqləndirən əsas xüsusiyyətlərdəndir. Kaan təkcə qırıcı deyil, o gələcək döyüş meydanlarını formalaşdıracaq strateji texnologiyadır. Türkiyə Müdafiə Sənayesi milli aviasiya vasitələri sahəsində apardığı işlər nəticəsində 2009-cu ilin dekabr ayından etibarən Anka, İHA, Atak, Gökbey, Bayraktar, Aksungur, Qızıl Elma kimi aviasiya vasitələrini səmaya qaldırıb. 2009-cu ildən bəri ötən 15 il ərzində ümumilikdə 13 yerli və milli aviasiya vasitəsi səmaya qalxıb. TUSAŞ tərəfindən hazırlanmış Kaan döyüş təyyarəsinin 2028-ci ildə istehsalına başlanılacaq. Son illər dünyada siyasi və hərbi qarşıdurmalar artır. Belə bir şəraitdə qlobal oyunçular güc mərkəzləri regional təhlükəsizliyin təminatı istiqamətində real addımları seçirlər. 1974-cü ildə Kiprdə başlatdığı hərbi əməliyyatlardan sonra Türkiyə, Amerika Birləşmiş Ştatları başda olmaqla bəzi NATO ölkələri tərəfindən embargoya məruz qaldı. Tarixin çətin anlarında silah əldə edə bilməyən Türkiyə bu imtahandan üzü ağ çıxdı. Bugün qardaş ölkə Kaan ilə özündən söz etdirə bilir. Bu döyüş təyyarəsi barədə məlumatlar yayılmağa başladığı gündən rəsmi Ankaraya birgə əməkdaşlıqla bağlı çoxsaylı təkliflər edilir. Azərbaycan isə hələ ötən ildən Kaan proqramının rəsmi üzvü olub. Bu əməkdaşlıq çərçivəsində Kaan'ın ehtiyat hissələrindən biri Azərbaycanda istehsal edilir. Kaan'a parça da üretiriz. İlk uçan uçağımızda Azərbaycan'dan parça var, onu söyleyeyim. Ekspertlərin fikrincə Kaan'ın ixracı geosiyasi gücün nümayişidir. Kaan savaş uçağı mevcut haliyle envantere katılması ile birlikte F-35 savaş uçağından bile üstün özelliklere sahip olacağı ve daha hızlı ve daha fazla manevra kabiliyetiyle öne çıkacağı öngörülmektedir. Amerika Birleşik Devletleri'nin NATO kapsamından ayrılmasını sahaya sürerek Avrupa ülkelerinde Rusya'ya karşı tehdit ettiği bir dönem yaşanırken Avrupa ülkelerinin Türkiye'siz bir savunma sistemi kuramayacakları ortaya çıkmıştır. Bu təkcə silah satışı deyil, həm də Türkiyə hərbi sənayesinin nüfuzunun göstəricisidir. İndoneziya ilə imzalanan bu müqavilə bölgədə təhlükəsizlik və texnologiya əməkdaşlığı baxımından yeni bir səhifə açır. Bu səhifənin davamının gələcəyi isə şübhəsizdir. Sahilə Cabbarova, Vurğun Mədətov, İTV Xəbər.